Cin sözü tək halda cinli şəklində gəlir. Cin kəlməsinin cəmi candır. Cinli gizli, örtülü və görünməyən mənalarını verir. Bütünlükdə isə onlara gizli və sir aləmi demək olar. Bədəncə şəffaf olmalarına və bizimlə eyni planetdə yaşamalarına rəğmən görünmürlər. Onlar da bizlər kimi iradə və ağıl sahibi olurlar. Adının çəkilməsini istəməyən şəxs bir cinlə söhbət etdiyini, başqa sözlə desək, ondan geniş bir kitablıq müsahibə götürdüyünü iddia edir. Adının çəkilməsini istəməyən şəxs cin haqqında əvvəlcə bunlar deyir. O müsəlman bir cindir, hindistanlıdır. Əvvəl xristiyan idi, sonra isə Allah Teala onu imanla şərəfləndirdi. O bir cindir, adı Mustafa Kəncurdur, Kəncur qəbiləsindəndir. Təəssüf ki, babası kafir halda ölmüşdür. Mustafa Kəncurun müsəlman olmazdan əvvəlki adı Rəslan Samir Kəncur idi. O indi 180 yaşındadır. Mustafanın müsəlman olması ilə 10 minlərlə cin müsəlman oldu. İndi onlar Mustafanı himayə edirlər. O söhbət etdiyi cindən bu məxluqların görünüş və formaları barədə də soruşur. Cin olan Mustafa Kəncurun cavabını ixtisarla diqqətinizə çatdırırıq. Eynilə insanların göz rəngləri dəyişik rənglərdə olduğu kimi, cinlərin göz rəngləri də təkcə qırmızı olmur. Bəzi cinlərin gözü qara, mavi, bəzilərininki isə bal rəngindədir. Bizim göz bəbəyimiz sizin kimi yuvarlaq deyil, ellips şəklindədir. Sizin gözlərimizi qırmızımtıl olaraq bilməniz bəzi xəfif şüaların gözümüzə düşməsi nəticəsində yaranır. Çünki bu işıqlar qırmızıya çalan işıqlardır. Əksinə olduğu halda insanlar cinlərdən qorxmaq yerinə onlardan xoşlanacaqlar. Qulaqlarımız at və pişik qulaqlarına bənzəyir və xırdaca tüklərlə örtülüdür. İnsanlar biraz diqqətsiz olsalar, pişik qulağının kiçik olmasına baxmayaraq, necə də atın qulağına bənzədiyinin şahidi olarlar. Bunun üçün də cinlərin müsəlman olanları bir surətə girmək istədiyi zaman pişik at və şir surətlərinə üstünlük verirlər. Burnumuza gəlincə isə, eynilə insanların burnu kimi üzümüzün ortasında yer alırlar. Bu da var ki, burnumuz sizin burnunuz kimi uzunsov olmayıb, bəzi Filippinli kişi və qadınların burnu kimi dəyilmidir. Biz cinlərin saçları olduqca seyrəkdir. Yaş keçdikcə cinlərin saçı tökülür. Xanım cinlərin saçları çox uzundur. Saçların uzunluğu cinlərdə gözəllik nişanəsi olub, çox qiymətli sayılır. Hətta bəzi xanım cinlərin saçı yerlə sürünür. Bizim əllərimiz siz insanların əlləri kimidir. Ancaq əllər, dırnaq və qol uzunluğu baxımından biraz fərqlidir. Sizin qol uzunluğunuzun vücudunuza nisbəti ilə bizim qol uzunluğumuzun vücudumuza nisbəti eynidir. Bizim qollarımız biraz uzundur. Eyni ilə dırnaqlarımız da nisbətən uzundur. Ayaqlarımızın ön hissəsi də daha genir. Ayaq barmaqlarımız isə tüklə örtülmüşdür. Eyni ilə sizdə olduğu kimi bizim də skeletimiz, qəlbimiz və həzm sistemimiz var. Ancaq bizim sümük toxmamız və skeletimiz cismimizə və ət toxmamıza görə daha artıqdır. Cin öz bədən quruluşlarını bu sözlərlə ifadə etmişdir. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.